Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bilirsiniz ki, təxminən bir ay bundan əvvəl deməli, İbrahim Nehrəmlinin Dilbazi 69 olmağı haqda video çəkmişdim. Daha sonra həmin o səs yazısını mənə Maqsud Mahmudov göndərmişdi. Daha sonra isə məhz Rövnəq Abdullayevin yanında oğlan saxlamağı və Rövnəq Abdullayevində məhz Dilbazi 69 olmağı barəsində Sokarda işləmiş oranın deməli, mühafizəsinin rəisi olmuş Ruslan qardaşım mənə bir səs yazısı göndərmişdi. Məhz deməli, Heydər Əliyevin Dilbazi 69 olmağı haqda hüquq müdafiəçisi Vidadi bəy İskəndərli bir veriliş hazırlamışdı. Ona da Qüdrət Həsənquliyev demişdi. Bu günləri isə indi mənə bir video görüntü göndəriblər. Dəhşət bir video görüntüdür. O video görüntünü sizə göstərmirəm. Sadəcə oradan bir şəkil sizə göstərəcəm. Yəqin ki, sosial şəbəkələrdən, Telegramdan, Facebook üzərindən o videonu hər biriniz izləyəcəksiniz. Və bu videonu mənə göndərən insan iddia edir ki, həmin şəxs məhz Səlyanın icra başçısı Sevindik Hətəmovdur. Amma mən baxdım, o video biraz qaranlıq düşmüşdü. Bilmirəm, Sevindik Hətəmovdur, yoxsa başqasıdır. Amma onu bilirəm ki, 100% yapçıdır. Çünki başının arxasında məhz İlham Əliyevin şəkili var. Bu videodan sonra yəqin ki, bütün Azərbaycan xalqı yap hakimiyyətinə, yeni Azərbaycan partiyasına yap yox, Bakı yalama klubu deyəcəklər. Çünki məhz İlham Əliyevin təyin etdikləri, bu hakimiyyəti idarə eləyənlərin əksəriyyəti Rövnəq Abdullayev olsun, sonra Hacı İbrahim Nehrəmlisi olsun, Arif Paşayev olsun, Heydər Əliyev olsun, məhz bu videoda, bu şəkildə gördüyünüz şəxs olsun, baxın, görün ki, başının üzərindən İlham Əliyevin şəkilini asıbdır, portretini və bunlar dilbazidirlər. Bunların 99%-nin kişiliyi, mənliyi yoxdur. Oyan Azərbaycan xalqı, baxın, görün ki, sizin pullarınızı kimlər oğruyur. Bir daha deyirəm, ola bilər ki, Səlyanın icra başçısı olmasın, çıxıb mən üzr istəməyi bacarıram, amma mənə Səlyanın icra başçısı adı ilə göndəriblər. Və başının üzərində məhz Heydər İlham Əliyevin portreti var. İlham Əliyev, yapla irəli.